Azərbaycan Prezidentinin Qarabağ İqtisadi Regionu üzrə xüsusi nümayəndəliyinin baş məsləhətçisi Ara Zimanovun işdən çıxarılması barədə məlumat yayılıb. Ara Zimanov Qafqaz İnfo-ya açıqlamasında işdən çıxarılması ilə bağlı xəbərin doğru olduğunu bildirib. O işdən hansı səbəbdən ayrılması ilə bağlı şərh vermək istəmədiyini vurğulayıb. Xatırladaq ki, Ara Zimanov sabiq deputat, AMEA-nın İqtisadiyyat İnstitutunun direktoru, Profesor Nazim İmanovun oğludur. Antiterror əməliyyatından sonra onun Biz və Bizim Dağlar abidəsi üzərində Azərbaycan bayrağı asıb foto paylaşması böyük marağa səbəb olmuşdu. Sonradan mediada Ara Zimanovun bu hərəkətinin daşıdığı vəzifəyə uyğun olmadığı barədə yazılar dərc edilmişdi. Məlumat üçün qeyd edək ki, faktla bağlı ilk məlumatı Baku Posta saytı yayıb.